Elə yaralar var ki, o qədər dərindir ki, 24 yaşlı bir gənc qızın bütün həyatını məhv edə bilir. Bu qədər dərin yaralar olur. Necə ki, Xuraman Muradovanın yarası. Hər halda 92-ci ildə ermənilərin Ballıqayada törətdiyi qırğından hər kəsin xəbəri var. Bizim qəhrəmanımız həm bu qırğının şahididir, həm də onun başına orada nələr gəlmədi ki, ona nə işgəncələr verilməyib ki, başından da müxtəlif xəsarətlər alıb. Bəli, canlı şahidimizdir, canlı izləri özündə daşıyır. Heç toylara getmirsiniz. Niyə Xuraman xanım? Mikrofon oradadır, zəhmət olmaz. Mən toylara getmirəm. Ona görə ki, mən gəncliyimi 92-ci ili, mən nə yaşamışamsə, bəlkə 17-18 yaşlarımda yaşamışam. Ondan sonra olubdu, Laçın tərəfdən elə bir Ərşad müəllim Laçın kəndindən, şəhərindəndir. O bilir, biz Səksəkədə olmuşuq, biz gözləmişik ki, elə ha vaxt ermənilər gələcəkdir, gözləmişik, evdə bizə deyibdilər, erməni gələndə qaçıb gedib özünüzü daşdan atarsınız, qayadan atarsınız, erməninin əlinə düşmərsiniz. Gözümüzün qabağında alışdı, yandı, 7 nəfər uşaq. 4 dənə də illə alançığımızın böyründən çıxartdılar. Onların qanı deyirdin ki, bir leysin, güyəl axır, çay axır. Biz onda çox dəhşət, meyitlərə atdılar, meyit mənim üstümə düşdü. Oradan biz gözlədik, heç kəs, heç qonumuz, qonşumuz da yox idi. Bilmədik, kim sağ qalıbdı, kim ölübdü, onu bilmədik. 24 yaşlı bir qız, cavan gənc. Bütün bunları yaşayır gözünün önündə. Hər halda toya getməmə səbəbiniz illərlə onlara yas saxlamaqdır. Toya getmə səbəbim də odur ki, mən biz rayon yerində oluruq. O toy maşını gəlib bizim qapıdan keçəndə mən çölə çıxıb hələ bir dəfə toy maşının dalınca baxmamışım. Mənim qardaşımın, bacımın, uşaqlarının toyu olur, mən toya getməmişim. Bax, Xuraman xanım, qaşınız, gözünüz, maşallah, azərbaycanlı xanımlarının hamısı gözəldir. Onları dərd nə qədər bellərini büksə də, üzlərinə qırış salsa da, xanımlarımız gözəldir. Niyə ailə həyatı qurmadınız? Lalə xanım, mən ailə həyatı nətər qura bilərdim. Mən heç düzəməli elə həyatımı keçirməmişəm. Təzdənə xəstə-xəstə başqasına gedib, başqasının həyatını niyə heç eləmək? Psixoloji məqam da burada, Elnur müəllim, çox... Ağır bir prosesdir. Yəni, o ağır bir travmanı yaşayan insanların normal həyata adaptasiyası hamısında asan gedmir. Baxın, xanım danışır, toya gedmirəm, ailə qurmadım və bu xanımın durumunda olan insanlar var. Hətta ailə qurublar o ağrıları hələ də onu da bilmirlər. Lalə xanım, mən güzgünün qabağına hələ bəlkə təsadüf hallarında ola. Güzgünün qabağına keçəndə deyirəm, mən çox əxlaqsız iş görürəm ki, mənim yanımdakilər hamısı orada qırılıb gedib. Yox, bunu elə deməyin. Niyə elə düşünürsünüz? Elə deməyin. O həyat mənə elə gəlir, gözümün qabağında pısatı canlanır. Bax, göy gürül deyəndə mən evdə otura bilmirəm. Bax, qardaşım elə bil o vaxtı 92-də veteran olubdular da gedibdilər müharibəyə. Müharibədən heç birimiz hələ çəkinməmişik biz. Atam 41-45-in müharibəsində olubdu. Bax, o gəlinimizdir. O gəlinimizin qardaşı, mən uşağı, bax, bu müharibədə aparıbdılar. Onlar o uşaq müharibə qutarınca onu gəlib mənə deməyibdilər ki, uşağı aparıb. Mənim bəlkə də laf iki bu boyda xəstəlik də üstümə düşərdi, ancaq ailəmiz məni gözləyibdilər.